Müşfiqabad qəsəbəsində ölkənin aparıcı maliyyə institutlarının iştirakı ilə növbəti iri miqyaslı ağacəkmə aksiyası keçirilib. Bu təşəbbüs Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Mərkəzi Bank, Azərbaycan Banklar, Azərbaycan Sığortaçılar, Azərbaycan Mikromaliyyə, Azərbaycan Fond Bazarı iştirakçıları və Azərbaycan Fintech Assosiasiyaları arasında imzalanmış memorandum çərçivəsində reallaşdırılıb. Memorandumun strateji hədəfi 2023-cü ildən başlayaraq 10 il ərzində hər il 100 min ağac olmaqla ümumilikdə 1 milyon ağacın əkilməsi vasitəsilə ekoloji tarazlığın bərpasına töhfə verməkdir. Artıq 4-cü ildir ki, davam edən aksiyada adı çəkilən qurumların və assosiasiyaların rəhbər şəxsləri və üzv təşkilatların 250-yə yaxın nümayəndəsi iştirak edir. Qeyd olunub ki, ölkədə meşə fondunun zənginləşdirilməsi və yaşıllıq sahələrinin genişləndirilməsi məqsədi ilə Müşfiqabad qəsəbəsində yerləşən 6 hektar ərazidə yerli iqlimə uyğun 37.500 müxtəlif növ ağacın əkilməsi və müasir suvarma infrastrukturunun quraşdırılması planlaşdırılır. Aksiya çərçivəsində iştirakçılar tərəfindən 1 hektar sahədə 625 eldar şamı və zeytun ağacı əkilib. 30 mindən yuxarı əməkdaşı olan maliyyə sektorumuzun bütövlükdə ölkəmizin yaşıllaşdırılması, ölkəmizdə həyata keçirilən dövlət siyasətinin tərkib hissəsi olan ekoloji mühitin daha da yaxşılaşdırılması və dayanıqlı inkişafa töhfəmizin bir elementi kimi baxırıq və bunun üçün də bugün buradayıq və növbəti tədbirlərimiz də həm ilin sonuna doğru, həm bütün əməkdaşlarımızın iştirakı ilə həm regionlarda, həm də Bakı şəhərində davam etdiriləcəkdir.